Bəli, iki gündür Daxili İşlər Nazirliyi bu barədə məlumatlar yayır. Reydlər zamanı avtobus sürücülərindən bəzilərinin COVID-19 xəstəsi olduğu məlum olub. Problem isə təkcə bu da deyil. Bəzi sürücülər sərnişin daşıdıqları avtobusu narkotik vasitələrin təsiri altında idarə edirlər. Əməkdaşımız Rəşad Vəkiloğlu sürücülərin bu vəziyyətdə göstərdikləri fəaliyyətlərindən danışacaq. Alman nəqliyyatda illərdir həll olunmayan problemlərdən biri də daşıyıcı şirkətlər tərəfindən avtobus sürücüləri işə götürülərkən nəzərə alınmalı bir sıra məqamlar var ki, ya bu şirkətlər tərəfindən həmən qaydalar bilərəkdən pozulur və yaxud da sərnişinlərin həyatı həmən daşıyıcı şirkətlər üçün bir o qədər də önəm daşımır. Əgər belə olmasaydı, hər gün minlərlə insanın həyat məsuliyyətini daşıyan avtobus sürücüləri elə öz sərnişinlərini formada təhlükə ilə üz-üzə qoymazdılar. İşə götürülərkən hansı sənədləri yoxlayıblar sizdə? Kim yoxlayıb, necə yoxlayıb sizi? Bizim müdiriyyət, şəxsiyyət, sürücülük vəsiqəsi. Biri içkili vəziyyətdə, digər isə narkotik qəbul edib avtobus idarə edir. Bu sürücü isə COVID xəstəsi olmasına baxmayaraq özü ilə yanaşı yüzlərlə sərnişinin həyatını təhlükə ilə üz-üzə qoyur. Dünən bilinmirdi ki, koronadır bu. Dünən qayır saxlayıb, onda bilinib ki, həmən dəqiqədə işdən qovladılar, azad elədilər, getdi. Siz ümumiyyətlə onun COVID xəstəsi olduğunu bilmirdiniz? Yox, bilmirdim. Qaydalar kobud formada pozan sürücüləri hüquq mühafizə orqanları dərhal saxlasa da, ancaq ictimai nəqliyyatda təəssüf ki, bu çatışmazlıqlar hələ də mövcuddur. İctimai nəqliyyatda sürücü kimi çalışan bəzi şəxslərin işlərinə səhlənkar yanaşması və bu sayədə bəzi boşluqların olması hər zaman diqqət çəkən məqamlardan olub. Sizin o psixoloji durumu kim yoxlayıb? Poliklinikadan götürürük biz. Öyle bir sənədiniz var, yani sizin psixoloji durumunuz normal qaydada olur. Biz onu təqdim edirik işlədiyimiz yerə. Bizi işə götürülərkən D kateqoriyası olmalıdır və həkimdən sağlamlıq arayışı tələb olunur. Yaş məhdudiyyəti var? Yaş məhdudiyyəti bəli, 25 yaşından 64 yaşına kimi işləməyə hüququ çatır. İctimai nəqliyyatdə bu kimi çatışmazlıqlar əsasən Bakı ətrafı kənd və qəsəbələrə sərnişin daşıyan xətlərdə mövcuddur. Nəqliyyat departamenti var, nə bilim, bina var, agentlik. Bunları nəzarət eləməlidirlər də. Nəzarət yoxdur. Üzrlərin siqaret çəkməsi. İkinci problem. 17, 18, 19, ümumiyyətlə sürücü ən aşağısı 28-30 yaşdan yuxarı olsa lap yaxşı olar. Onların startları, kalıcı durumları, onların nətər deyim, təcrübədən keçirib sonra onlara vermək lazımdır. Nəqliyyat üzrə ekspert Fərhad Eyyubov deyir ki, bugün ictimai nəqliyyatda sürücü etibarlılığı, sürücülərin işə cəlb olunma mexanizmi heç də ürək əsən vəziyyətdə deyil. Çünki baş vermiş o nəqliyyat hadisələri və aparılan monitorlar onu demək əsas verir ki, bəzi daşıyıcı şirkətlər üçün peşəkar sürücü anlayışı bir o qədər də önəm daşımır. Azərbaycanda həmin bu işə qəbul məsələsi və onların peşəkarlığı yüksək səviyyədə öyrənmə metodikası yoxdur. Anket göstəriciləri ilə sürücünün özünün həqiqi, real göstəriciləri bəzi vaxt üst-üstə düşmür. Bəzi vaxt anketdə tamamilə onu tərifləyirlər, ancaq onun psixofizoloji durumu şəraitə uyğun gəlmir. Ona görə də işə götürənlər, xüsusilə ictimai nəqliyyatda, bu prosesi çox çətin yerinə getirə bilir. Ekspert bu sahədə olan boşluqların aradan qaldırılması məqsədi ilə bir müddət öncə sürücü bankının yaradıldığını deyir. Ancaq yeni mexanizmdə, ictimai nəqliyyatda bu pərakəndəliyin aradan qaldırılmasına yardımcı ola bilmir. Hər bir müəssisə özünə sürücü götürəndə, işə qəbul eləndə, xüsusi komissiyada, xüsusi testlər vasitəsilə həm psixofizoloji, həm bacarıq, həm müəyyən sistemi analiz etməklə onları işə götürməlidir. Mövzu ilə bağlı Bakı Nəqliyyat Agentliyindən münasibət öyrənmək istəsək də, təəssüf ki, müraciətimiz cavabsız qaldı. Rəşad Vəkiloğlu, İbrahim Orucov, Space Xəbər.